Mirza İbrahimov. Mirza İbrahimov 1911-ci il oktyabrın 15-də İran-Azərbaycanın Sərab şəhəri yaxınlığındakı Eyvə kəndində anadan olur. 1918-ci ildə atası və böyük qardaşı ilə Bakıya gəlir. Onun Qazılan Buruq adlı ilk şeiri 1930-cu ildə dərc olunur. Həyat, Madrid, məhəbbət, kəndçi qızı, yaxşı adam, közərən ocaqlar piyeslərini yazır. Mirza İbrahimovun Böyük Demokrat, Gələcək Gün, Böyük Dayaq, Pərvanə kimi böyük həcmli əsərləri, o cümlədən əsərlərinin 10 ciltliyi çap olunub. Şekspirin Kral Lir, 12-ci Gecə, yaxud Hər Nə İstəsəniz, Aleksey Astrovskinin Quduz Pullar, Müdrik Olan Hər Kəsə Kifayətdir Sadəlik, Anton Çexovun Üç Bacı, Molyerin Don Juan piyeslərini Azərbaycan dilinə tərcümə edir. 1945-ci ildə Azərbaycan Elmlər Akademiyası təsis edilərkən onun ilk həqiqi üzvlərindən biri seçilir. Azərbaycan Yazıçılar İttifaqı İdarə Heyətinin sədri, birinci katibi, SSRİ Yazıçılar İttifaqı İdarə Heyətinin katibi, Azərbaycan Respublikası Nazirlər Soveti sədrinin müavini, Azərbaycan Respublikası Ali Soveti Rəyasət Heyətinin sədri vəzifələrində işləyir. Azərbaycan Elmlər Akademiyasının Nizami adına Dil və Ədəbiyyat İnstitutunun direktoru olur. Ömrünün axırına dək isə Azərbaycan Elmlər Akademiyası Nizami adına Ədəbiyyat İnstitutunun Cənubi Azərbaycan Ədəbiyyatı Şöbəsinin müdiri vəzifəsində çalışır. 1993-cü il dekabrın 17-sində Bakıda vəfat edir, Fəxri Xiyabanda dəfn olunur. Güney Azərbaycan məsələsi Mirza İbrahimovun gündəlik həyatının duyğu və düşüncələr aləminin ayrılmaz hissəsi idi. Evdə, işdə, səyahətdə, hətta yuxularında belə doğma Təbriz onunla idi. Qızı Sevda xanımın xatirələrində belə məqam var. O, cənubla bağlı xatirələrini danışanda həmişə məni qəhər bürüyərdi. Atam Təbrizi çox sevirdi. Biz bağa gedəndə uşaqlıq illərini xatırlayar və niskilli səslə deyərdi. Anam həmişə mənim başımı sığallayardı. Tez-tez həsrətlə bir sual verərdi. Görəsən mənə qismət olacaqmı ki, nə vaxtsa sizi Təbrizə aparım. Bir çox dillərə tərcümə edilən Azad hekayəsində daxil olduğu məşhur Cənub hekayələri, Gələcək Gün romanı, Azad Qız Librettosu, Təbrizdə yaşadığı həmin keşməkeşli dövrün mürəkkəb ictimai-siyasi hadisələrinin əks-sədası idi.